Ölkəmizdə ana dilimizin orijinallığının qorunub saxlanılaraq inkişaf etdirilməsi həyata keçirilən dil siyasətinin əsasını təşkil edir. Bu istiqamətdə müvafiq qərarlar qəbul edilir, dövlət proqramları icra olunur. Bütün bu proseslərdə təbii ki, alimlərimiz də yaxından iştirak edir, aktual problemləri əhatə edən tədqiqatlarla yanaşı təbliğat, təşviqat işləri reallaşdırılır. Bundan əlavə dünyanın müxtəlif ölkələrində olduğu kimi ayrı-ayrı elmi müəssisələrdə beynəlxalq ana dili günü qeyd olunur. Bu münasibətlə təşkil olunan seminar və konfranslarda qlobalaşma şəraitində ana dilimizin saflığının qorunması məsələsi müzakirə olunur. Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunda Beynəlxalq Ana Dili gününə həsr olunmuş elmi seminarında məqsədi kompüter dilçiliyi, dil mühəndisliyi və sənayesi, emosiya informatikası, dilin virtual məkana inikas olunması, həmçinin dilçilikdə kompüter texnologiyalarının tətbiqi istiqamətində problemləri müzakirə etməkdir. İnstitutda dilimizin inkişafına xüsusi diqqət ayrılır, daim elmi dəstək verilir. Tədbiri giriş sözü ilə açan akademiyanın akademik katibi, İnformasiya Texnologiyaları İnstitutunun direktoru akademik Rasim Əliqulu ana dili ilə bağlı problemlərə diqqətin artırılması dünya ölkələrini narahat edən prioritet məsələlərdən olduğunu ifadə edib. Bildirib ki, dilimizin qorunması istiqamətində əməli tədbirlər görülür, məqsədyönlü layihələr həyata keçirilir. Dövlət başçısı tərəfindən təsdiq olunmuş Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsinə və ölkədə dilçiliyin inkişafına dair dövlət proqramında müvafiq qurumlar, o cümlədən akademiya qarşısında bir sıra vəzifələr qoyulub. İnstitutun şöbə rəhbəri, texnika elmləri doktoru Ramiz Alıquliyev dil mühəndisliyinin elmi nəzəri problemləri və tədqiqat istiqamətləri mövzusunda təqdimatla çıxış edərək bu sahədə böyük xidmətləri olan alimlər, müxtəlif baxışlar, yeni yanaşmalar, terminlər və digər mövzularda maraqlı açıqlamalar verib. Təbii dillərdə statistik qanuna uyğunluqların öyrənilməsi ilə məşğul olmuş Amerikalı lingvist George Kingsley Zipf-in yanaşmaları və dil mühəndisliyi sahəsində geniş istifadə olunan Zipf qanunlarından, eləcə də Amerikanın tanınmış dilçi alimi, formal dillərin təsnifatının müəllifi, müasir lingvistikanın atası adlandırılan Noam Chomsky-nin elmi fəaliyyətlərindən söhbət açıb. Bildirib ki, dil mühəndisliyi təbii dili tanımaq, başa düşmək, interpretasiya və generasiya etmək üçün dil biliklərini tətbiq etməklə kompüter sistemlərinin yaradılmasından bəhs edən elm sahəsidir. Alim dil mühəndisliyinin tədqiqat istiqamətləri, arxitekturu, əsas prosesləri və metodlarını nəzərə çatdırıb. İctimaiyyətlə əlaqələr şöbəsinin müdiri Rəsim Mahmudov dil sənayesi biliklər iqtisadiyyatının seqmenti kimi mövzusunda məruzə ilə çıxış edib. Biliklər iqtisadiyyatının əsas prinsipləri haqqında məlumat verən Natiq dil sənayesinin elmi tədqiqat, dil texnologiyaları istehsalçıları, tərcümə, lokallaşdırma və nəşriyyat fəaliyyəti, dublyaj, həmçinin turizm sənayesi sektorlarından ibarət olduğunu qeyd edib. Bildirib ki, hazırda dünyada dil sənayesinin həcmi 40 milyard dollara bərabərdir. 2020-ci ildə isə bu göstəricinin 45 milyard dollar təşkil edəcəyi proqnozlaşdırılır. Ölkəmizdə dil sənayesinin ölçülməsi üçün elmi metodoloji bazanın və dil xidmətlərinin normativ hüquqi bazasının formalaşdırılması, milli dil və tərcümə standartlarının işlənilməsi, dil sənayesində İKT-nin, o cümlədən maşın tərcüməsinin tətbiqi zəruridir. İnstitutun sektor müdiri Əfruz Qurbanova tərəfindən nəzərə çatdırılan digər maraqlı mövzu terminlərin semantik şəbəkəsinin avtomatik qurulması texnologiyaları ilə bağlı olub. Natiq bildirib ki, mətndə terminlər arasında semantik münasibətlərin tanınması vacibdir. Məhz onların köməyi ilə terminologiyanın semantik strukturu təsvir olunur. Semantik münasibətlər söz, ifadə və ya cümlələrin mənaları arasında mövcud olan assosiasiyadır. Tədris prosesinin təşkili və həyata keçirilməsinə texnoloji yanaşma, elmi və tədris mətn informasiyasının intellektual emalı prosesinin avtomatlaşdırılmasına imkan verən model və metodların işlənilməsini tələb edir. Sektor müdiri İradə Ələkbərova emosiya informatikası mətnin tonallığının analiz üsulları mövzusunda məruzə ilə çıxış edərək emosiyanın insan hissiyatının kompleks və mürəkkəb forması olduğunu qeyd edib. Emosiyologiyanın getdikcə informatikanın tədqiqat sahələrindən birinə çevrildiyini vurğulayıb. Emosiyaların analizi ilə bağlı müxtəlif metod və modellərdən istifadə olunur. İradə Ələkbərova mətnin emosional tonallığını avtomatik müəyyənləşdirən sistemlər, o cümlədən bu sahədə keçirilmiş konfranslar, emosiyanın analizinə dair nəşrlərlə bağlı məlumatı da diqqətə çatdırıb. Sonra çıxış edən institutun əməkdaşı Kəmalə Qurbanova jest dilinin tarixi, inkişaf mərhələləri və müasir vəziyyəti ilə bağlı məlumatı nəzərə çatdırıb. Bildirib ki, insanlar arasında ünsiyyət fəaliyyətinin reallaşmasının ən mühüm vasitəsi dildir. Lakin dil yeganə ünsiyyət vasitəsi deyil. Fikir ifadə olunarkən əl hərəkətləri və üzün mimikası ilə də informasiya ötürülür. Jest gözün ifadəsi, üzün mimikası, baş və bədən hərəkətlərinin məcmusu olub, jest nitqinin intuitiv seçilən vahididir. Jest dilinin yaranma kökləri uzaq keçmişə bağlıdır. İnsanlar qədim zamanlardan fikri səslə yanaşı, jestlərlə də ifadə etməyə üstünlük verirlər. Bu dilin istifadəçilərini iki sinfə bölmək olar. İşitmə məhdudiyyəti olan insanların və səsli dillə danışan insanların jest dili. Ölkələr arasında jest dilinin kommunikasiyası, yəni qeyri-şifahi ünsiyyət metodunun müxtəlif millətlər üçün ortaq bir nöqtəyə gətirilməsi aktualdır. Bütün
bütün dünya üzrə eşitmə məhdudiyyətli insanların həyat şəraitini yaxşılaşdırmaq və başqa ölkələrə inteqrasiyasına nail olmaq üçün informasiya texnologiyaları sahəsində jest dili ilə bağlı fundamental tədqiqatların aparılması, müxtəlif sistemlərin qurulması zəruridir. Təqdim olunan məruzələr ətrafında fikir mübadiləsi aparılıb, rəy və təkliflər səsləndirilib. Lamiya Oricova, Ramil Əzizov, Vaqif Fəhabzadə, İLMTV.